Şəmkir rayonunun Qədimqala kəndində Qərb bölgəsi Pres və Qərb TV internet televiziyasının rəhbəri və təsisçisi 35 yaşlı Bəxtiyar Əliyev Adil oğlunun qətlinin bəzi təfərrüatları məlum olub. Cinayət axşam saat 20 radələrində baş verib və redaktor odlu silahla öldürülüb. Bəxtiyar Əliyevi ov tüfəngi ilə öz dayısı oğlu Vasif Aslanov qətlə yetirib. Hadisədən bir neçə gün öncə Vasif Bəxtiyarı izləyib və üç gün ona zəng edib. Jurnalistlə üz-üzə görüşmək niyyətində olduğunu bildirib. Vasif hətta mərhumun anası Zahidə Aslanova ilə də danışıb. Vasif Zahidə Aslanovaya Bəxtiyarla görüşməkdə israrlı olduğunu deyib. Gəldi qardaşım, qapının ağzında durdu, ayağını da soymaq. Dedim, içəriyə, qazan alım, ay qəçəriyə. Uşaqlar da burada oynayırdı. Dedi, ay bacı, qızını çağır. Qızı görən kimi qapıdan geri qayıtdı. Elə mən də gördüm, pısırı səsi gəldi. Nə bilim, deyirəm, şox zatlatırdan. Heç 5 dəqiqə çəkmədi, gözüm qonşu çar getdim ki, bütün balam qanına qaltaqdı. Onun arxasında kimsə durur, o da olmasa qardaşımın bağası da onu eləyə. Onu bağışlamayacağım, sizə qurban olur. 2-3 gündə ona zəng gelirmiş ki, ay Bəxtiyar, səndən sözüm var. Deyib, Bəxtiyar, ay Vasif. Deyəndə də telefonda, deyək yox, telefonda deyiləsə, üz-üzə səndən görüşmək istəyirəm. 2-3 gün burada hərlənir. Mən qonşuda otururdum, qapımı bağlamışdım, o da yox idi. Gördüm, gəldi evə, axtardı, bir də qayıtdı. Bir də gəlib orada gecə pusquda durub, onu tutub, vurub, paralayıb başını. Zahidə Aslanovanın sözlərinə görə qardaşı oğlu Vasif Aslanovla onların münasibəti normal olub. Qohumluq əlaqələri olduğundan Vasif dəfələrlə Bəxtiyarın evində qonaqlıq məclislərində iştirak edib. Mərhumun ailəsi Vasifin öz dayısı oğlunu öldürməsini illər öncə yaşanmış mübahisədən yaranan kin olduğunu düşünür. Çoxdan neçildi, öyrə belə. Salavada dalaşmışdılar, burada kəndi salavasında. Onunla da aramız kəsilmişdi, bir-birimizə danışmırdı. Ancaq bunu eləyənlə laf cancər dostu. Cancər, sən ölməm, daha əməli başlı onun ailəsini mən dolandırmışam, analı balalı. Qeyd edək ki, Bəxtiyar Əliyev orta məktəbi bitirdikdən sonra uzun müddət jurnalistika fəaliyyəti ilə məşğul olub. Ailəli və 2 az yaşlı övlad atasıdır. Qonşular Bəxtiyar Əliyevi sakit biri kimi tanıyıb. Qonşu yox, bir dənə adamla narazılığımız yoxdur, qonşu olan kəs. Heç kimə dəyək dolaşan uşaq döyüdü, öz-öz künstə dolanan uşaq idi, kəsib uşaq idi, yetim uşaq idi. Heç kimə dəyək dolaşan döyüdü. Çox yaxşı, aləmiz dost idi, çox yaxşı. Qarşı tərəf isə bildirir ki, qətl hadisəsinə səbəb Bəxtiyarın öz dayısı Mayıs adlı şəxsi həbs etdirmək istəməsi olub. Bəxtiyarla qohumları arasında narazılıq da məhz bu səbəbdən yaranıb. Öldürülən jurnalistin doğma xalası Qənra Aslanova deyir ki, Bəxtiyar Əliyev onun qardaşını həbs etdirib. Cinayətdən bir müddət öncə isə Bəxtiyar Vasifə həbs olunma sırasının onda olduğunu deyib. Vasifin büvüsüyəm, Bəxtiyarın da xalasıyam. Mən hamınızı siz dama qoyduracaq. Mən sizi hamınızı dolaşdıracaq. Ay, niyə dolaşdırsan, bala, nə qarmışsın, sana nəfisi eləmiş yaxı. Bacım da durdu, ona qəhmər çıxdı. Bacını qardaşım, mənim bacılarım, qardaşlarım mənim balama qurban olsun. Onları sinçidəcəm, onları vurduracam. Nə vurdursan, o yıxsın bacı yox. Gəldi, nədir, deyir ki, sənin evində silah var. Öyləri axtardılar, təmiz, polislər, heç zat yoxdur. Elə bə söz kəsəni axtarlar, ha? Axıca bilirlər də, ana. Gəlin, badvalı axtarıq. Dəyəndə gəlin, dedi ki, siz nə bilirsiniz, mənim badvalım var? Badvalın ışığı yox, demirəm. Elə telefonunca, beləcə yandırdılar, getdilər, promoy getdi, oradanca dadı götürdü, qranat nə dağlar qalmışı. Köhnə cığalayacaq, küf beləcənə, oraca qoyub, hörüyün başına, döşəmənin altına. Dedilər, bu nə dayıq mümayiz? Və deyirsən, mənim ümumdə heç dadı yoxdur. Anda mənə edir, valla mən elə şey bilmirəm. Bunu gətirib Bəxtiyar ona qoymuşdur ki, o polislər də döyüldü gətirib mənim qardaşım. Elə bax, bunun üstündə, Vasifə bunun üstündə düşdü, dedi, indi sən ol mənə. Vasifə deyib ki, hələ axırını bildir, indi növbə sənindir. Vasifə deyib, ha. Bax, bu sözün üstündə Vasif bunu belirlədi. Hadisədən sonra Vasif Aslanov cinayətdə istifadə etdiyi silahla birlikdə polisə təslim olub. Hazırda onun barəsində Şəmkir rayon prokurorluğunda cinayət işi açılıb, istintaq tədbirləri davam etdirilir.